Deməli yoldaşlar, bullying qısnama deməkdir. Burada bir kiçik situasiya, hadisə şərh olunur ki, Crystal Lake orta məktəbində şagirdin adı Rebecca N. Sedwick adına bir Rebecca adında bir qız olur. Doğum tarixi 2000-ci ildir. Hadisə də baş verəndə 12 yaş olur. Rebecca 15-ə yaxın sinif yoldaşı tərəfindən media və məktəbdə ağır təhqirlərə məruz qalır və bu onda güclü depressiyanın formalaşmasına səbəb olur. Və nəticədə Rebecca bir neçə dəfə xəstəxanaya yerləşdirilir. Amma ona qarşı olan verbal təhqirlər bitmir. Uzun müddət belə gərginlik altında yaşayan Rebecca 2013-cü il sentyabr ayının 9-u intihar nəticəsində həyatını itirir. Yəni demək ki, görürsünüz, bunun acı nəticələri də olur. Bunu göstərir ki, bullying heç də zarafat bir şey deyil, ciddi bir məsələdir. Uşaqlar da məktəbdə bəzən görür. Təkcə bu bullying halı, yoldaşlar, məktəbdə olmur. Ümumiyyətlə, başqa sahələrdə də olur. Məsəl üçün, hərbi xidmətdə də, məsəl üçün, buna mən rast gəlmişəm, bu var. Yəni, bir nəfəri əzmək, bir nəfəri bir növ desək ki, pis vəziyyətə salmaq, onu daha da, belə deyək də, dışlamaq, qıraqda saxlamaq, ona acı sözlər, təqrami sözlər demək, lap belə deyək ki, gündəlik olaraq hər gün onu döymək, vurmaq, bu kimi şeylərlə hər biri məhz bullying hesab olunur. Amma bir dənə diqqət eləyəcəyiniz bir şey var ha. Diqqət eləyin ki, hər konfliktdə bullying demək olmaz. Əgər əli ilə vəli, dostu, araları dəyib bir-birindən dalaşırlarsa, bu bullying deyil ha. Bullying davamlı şəkildə özünü göstərəndə, həmişə özünü göstərəndə baş verir. Yəni, bullyingin xüsusiyyəti bundan ibarətdir, yoldaşlar. Burada da göstərir ki, yuxarıda təsvir olunan fenomeni psixoloji baxımından ilk dəfə 60-70-ci illərdə İsveç professoru Dan Olweus tədqiq etməyə başlamış və onu mobbing adlandırmışdır. Mobbing. Bullying bəzən mobbing də deyirlər buna. Mobbing adlandırır, amma hal-hazırda biz bunu bullying kimi istifadə edirik. Bu termini geniş formada Avstriya etologu Konrad Rones öz əsərlərində heyvanların kollektiv formada başqa növün nümayəndəsinin hücum etməsi kimi təsvir edir. Belə bir ki, 10 dənə şiir, 15 dənə şiir bir dənə balaca ceyran balasının üstünə hücum çəkir. Belə bir şey düşünün də. Sanki bullying bax, bu, ona belə təsvir verir, yəni mobbingə. Sonralar bu termin bullying ilə əvəz olundu. Hazırda mobbing bəzi tədqiqatçılar tərəfindən bullyingin sinonimi, bəzən də bullying fərdi, mobbing isə qrup şəklində kiməsə edilmiş zorakılıq kimi başa düşülür. Amma hal-hazırda biz bunu bir tərəfdə başa düşürük, elə bullying kimi. Qeyd edək ki, mobbing haqqında aparılan tədqiqatlar, araşdırma səviyyəsində olduğundan bu sahədə müəyyən təzadlar mövcuddur. Hələ bu haqda konkret fikirlər yoxdur da, yəni mobbing sahəsində. Amma biz bunu bullying adı ilə yadda saxlayırıq. Qısacası, bullying yalnız məktəbdə deyil, bir çox yerlərdə istənilən yaş dövründə müşahidə olunur. İstənilən halda bullying insana güclü psixoloji və fiziki travma verə biləcək gücə malikdir. Məktəbdə baş verən bullying isə daha ciddi xarakter daşıyır. Bilirsiniz niyə görə? Çünki məktəbdə baş verən bullying uşaqların həyatında daha böyük izlər qoya bilir ona görə. Ona görə ki, bir çox hallarda yetkin insan psixoloji travmadan bərpa olunmaq üçün kifayət qədər inkişaf etmiş emosional intellektə malik olur. Lakin uşaq üçün belə bir ağır yükü daşımaq hər zaman asan olmur. Və bu da bir çox faciəvi hadisələrin baş verməsinə gətirib çıxarda bilər. Yəni, bullying halı böyük adamlarda olanda onlar dərk eləyirlər həyatı. Ona görə bir növ desək ki, bu vəziyyəti dəf eləməyə bacarırlar da. Amma digərləri isə, yəni söhbət gedir o uşaqlardan, uşaqlar daha böyük travmalar ala bilərlər. Ki, yəni çünki onlar bu qədər yükü qaldıra bilməzlər. Bullyingin baş vermə səbəbləri müxtəlif ola bilər. Buna etnik, milli mənsubiyyət, cinsi, dini, müxtəliflik, öyrənmə çətinliklərinin olması, yaş fərdi, sosial status, ailə vəziyyəti, yaşadığı mühit, şəxsi nifaq, geyim tərzi, xarici görünüş, introvertlik, və s. stimullar ola bilər. Bu faktorlar əsasında şagirdlər bullying olunan və ya bullying edən tərəf şəxsə çevrilirlər. Yada saxlayın ki, bullyingi törədən şəxsə bully deyilir. B-U-L-I. Bully kimdir? Elə bil ki,
Bully, bullying'i törədən şəxsdir. Bax belə götürək də. Bax bully kimdir? Bully bullying'i törədən şəxsə deyilir. Yəni ola bilər ki bir uşaq başqa bir millətdəndir. Uşaqlar da ona bir mənalı yanaşır və onu dışlayırlar, qıraqda saxlayırlar. Amma o geyiminə görə ona hər hansı bir təzyiq eləyirlər. O özünə qapanıqdır, introvertdir, ona təzyiq eləyirlər. Xarici görkəminə görə, ailə vəziyyətinə görə və s. bunların hər biri buna nümunə hesab olunur. Deməli yoldaşlar, bullying'in növləri var. Bullying'in təsnifatını deyək də əslində. Bullying'in müxtəlif təsnifatları mövcuddur ki, bir neçə cür təsnif olunur bullying'lər. Bullying'in birinci təsnifatı bullying'in, yəni bully bayaq dediyimiz kimi bullying'i törədən şəxsdir. Bullying'in məqsədinə görə bullying'in təsnifatı var. Bir budur. Bullying'in göstərdiyi davranışına görə bullying'in növləri var. Bullying'in birbaşa və dolayı yolla təsirinə görə bullying'in növləri var. Bir də xüsusi növ bullying'lər. Xüsusi növ bullying'lər də nə oldu? Demək ki, bu da aiddir. Bullying'in xüsusi bir dənə bölgüsünə. Demək yoldaşlar, burada məsələ nədən ibarətdir? Suallar hansı tipdə gəlir? Situasiya tipli suallar gəlir yoldaşlar. Bir sual verir və sualda deyir ki, bu hansı bullying növünə aiddir. Deməli, məqsədinə görə bullying'in iki növü var. Məqsədli bullying və məqsədsiz bullying. Bullying'in davranışına görə fiziki bullying var və qeyri-fiziki bullying. Bullying'in birbaşa dolayı yolundan təsirinə görə vasitəli və vasitəsiz. Bir də xüsusi növ bullying, kiber bullying hesab olunur. Deməli yoldaşlar, məqsədli bullying'in məqsədinə görə bullying'in iki növü varsa, bu məqsədlidir, bir də məqsədsizdir. Bu bilsiz nədir? Elə bil ki, biri var şəxs bilə-bilə qarşı tərəfi incidir davamlı şəkildə. Bir də var, özü də bilmədən bunu eləyir. Bak, düşünün ki, bir şagirddir. Biraz bu böyükdür, nə bilim, biraz can cəsədi biraz daha iridir. Öz sinif yoldaşı zəif uşaqdır. Hər dəfə çıxıb qaydanda tərəfsə bu başına şillə vurur məsələn də. Bu zarafat eləyir bundan. Buna zarafat kimi yanaşırdı. Amma əslində o vurulan uşaq heç də məmnun deyil bu vəziyyətdən. Bu bullying necə bullyingdir? Məqsədsiz bullyingdir. Amma bir də var, uşaq qabanı məqsəd qoyur ki, hər dəfəsində onun gününü qar eləyəcəm də, ona əzab əziyyət verəcəm deyə düşünürsə, bu nədir? Məqsədli bullying. Bəli, bu olacaq məqsədli bullying. İndi burada da məsələ budur ki, məqsədli bullying ilə bağlı situasiyalar necə gəlir? Baxaq. Məqsədli bullying odur ki, adından da göründüyü kimi, bullying'in qəsdən əzab vermək məqsədi ilə zorakılıq göstərməsidir. Bir növ bullying'ə bully xoşu gəlməyən insanı davamlı şəkildə incitməkdən həzz alır. Bu məqsədli bullying'dir. Bu, məsəl üçün, bilə-bilə kimsə davamlı şəkildə vururamsə, kimsə, məsəl üçün, döyürəmsə, nə bilim, onu təhqir eləyirəmsə, bu nəyə nümunədir? Məqsədli bullying'ə nümunədir. Var məqsədsiz bullying, yoldaşlar. Məqsədsiz bullying'in də iki dənə alt qrupu var. Məqsədsiz düşünülməmiş, məqsədsiz tədris bullying'i var. Yəni, düşünülməmiş bullying'də, tədris bullying'i də məqsədsizin içində yerləşir. Bullying hər zaman məqsəd yönlü şəkildə pislik etmək məqsədi daşımaya bilər. Bəzən insan bilmədən bully'ə çevrilir. Ki, yəni, bully kimdir? O törədən də. Bu olur məqsədsiz bullying. Məsələn, bəzən müəllimlər və ya valideynlər şagirdin səhvini düzəltmək məqsədi ilə özləri də bilmədən şagirdə davamlı olaraq psixoloji olaraq onu incidə bilərlər. Məqsədsiz bullying'in iki forması var. Bunun biri düşünülməmiş bullying'dir, biri də tədris bullying'idir. İndi görək, bu düşünülməmiş bullying nədir? Bu tədris bullying'i nədir yoldaşlar? Düşünülməmiş bullying bayaq dediyim kimi də fikir verin. Bəzən bullying prosesində yalnız əyləncə, oyun kimi baxır və qarşıdakı şəxsə vurduğu zərəri tam anlamır. Bu proses şagird, müəllim, şagird, valideyn, şagird arasında müşahidə oluna bilər.
Məsələn, nümunəyə baxın. Birinci sinif şagirdi Asif, sinif yoldaşı Fuadın yaxın dostudur. Fuad idman dərsində Arifi tez-tez yumruqla vurur və bu zaman Asif cavab qaytarmaq istəyir. Lakin fiziki olaraq zəif olduğundan Fuada gücü çata bilmir. Ona güc gələ bilmir. Sonra Fuad bu prosesə oyun kimi baxır. Düşünür ki, Asif də onun kimi əylənir. Halbuki Asif hər dəfə baş verən hadisədən çox məyus olur. Özünü zəif, ümumilikdə bacarıqsız hiss edir. Bu da onun qapalı düşüncə tərzinə keçməsinə səbəb olur. Bu da Asifin həyatına ciddi təsir edir. Nümunədə gördüyünüz kimi, bullying-in niyyəti zərər yetirmək olmasa da, göstərilən davranış bullying-ə məruz qalmış şəxsə ciddi psixoloji təsir edir. Yəni, buradan da bu məqam ondan ibarətdir ki, bullying-i törədən şəxs bu prosesə əyləncə kimi baxır və düşünür ki, bu zarafat edirəm də pis başa düşməz yəqin ki. Bu düşünülməmiş bullying-dir. Bu düşünülməmiş bullying-də nəyin formasıdır? Məqsədsizin. Məqsədsiz də bullying-in hansı belə də fəaliyyətinə görədir? Məqsədinə görə. Yəni bullying-in məqsədinə görə məqsədli var, bir də məqsədsiz var. Məqsədsiz də iki qrupa bölündü. Hansılar oldu? Biri düşünülməmiş, bilmədən. Biri də var tədris bullying-i. Tədris bullying-i bilirsiniz nədir? Elə bil ki, müəllim dərsdə hər dəfəsində bir uşağın adını çəkir. Tutalım ki, mənim məsəl üçün dərsimdə mən ən çox istifadə elədiyim simvolik adlar var da, Əli Vəli. Mən bu Əli Vəli, mənim sinifimdə Əli adında bir şagird olsa, mən hər dəfə bu nümunəyi gətirəndə pis də nümunə gətirirəm, yaxşı da nümunə gətirirəm, elə Əli deyirəm. Məsələn, Əli tutalım ki, hər hansı bir pis hərəkət edir. Uşaq bundan inciyər ki, mənim, nə oldu, elə ancaq mənim adımı çəkirsiniz. Yəni, tədrisə köməkli yetmək məqsədilə düşünülməmiş formada şəxsin bullying-ə məruz qalmasıdır. Bu proses şagird-şagird, müəllim-şagird və valideyn-şagird arasında müşahidə oluna bilər. Bu növ bullying-i daha yaxşı anlamaq üçün bir dənə situasiyaya gəlin baxaq. Bilir ki, müəllim-şagirdə alternativ enerji mənbələri mövzusunda məqalə yazmağı tapşırır. Müəllim yazılmış məqalələrlə tanış olur. Onlardan biri kasat yazıldığına görə müəllimin diqqətini xüsusilə cəlb edir. Sinifdə şagirdlərə müzakirə zamanı müəllim daha çox həmin şagirdin səhvlərini qeyd edir. Daha çox, yəni onun üzərində işləyir də. Başqasının səhvini vurğulamır, ancaq onun səhvlərini deyil. Nəticədə şagird müəllim ancaq məni müzakirə etməyin deyə səslənir. Müəllim, mən yalnız sənin işini qeyd etmirəm deyir. Əlbəttə ki, müəllim buna dərindən inanırdı. Lakin sinifdə digər şagirdlər də müəllimin yalnız o şagirdin səhvlərini qeyd etdiyini vurğulayırlar. Şagird çox çaşqın halda artıq arqumentləri yox, özünü müdafiə etməyə başlamışdır. Baş verənlər şagirdə nə dərəcədə emosional həziyyət verdiyini göz qabağında idi. Nümunədə verilən situasiyada müəllim şagirdi qeyri-ixtiyari olaraq intellektual baxımından nəyə məruz qoyur? Bullying-ə məruz qoyur. Yəni, yadda bunu belə bir qaydaraq saxlayın ki, bullying törədən şəxs bunu bilməyərəkdən eləyirsə, bu olur düşünülməmiş bullying. Bir də var ki, tədris zamanı, öyrənmə və öyrətmə zamanı həyata keçirilən bullying sənəyə aid oldu. Bu da aid oldu, yoldaşlar, deməli, tədris bullyinginə. Tədris bullyingi istər-istəməz müəllimin bəzən etdiyi uşaqlarla bağlı birinin ancaq səhvini deyir, ancaq məsəl üçün onun adını çəkir, hər dəfəsində onun bir növ desək ki, narahatlığına səbəb olursa, bu öyrənmə və öyrətmə ilə bağlı yaranan bullyingdir ki, buna biz tədris bullyingi adı veririk. Sonra yoldaşlar, ikinci başlığımız nədir? Bullyingin göstərdiyi davranışa görə bullyingin növləri. Bax, davranışa görə bullyingin növləri. Bunlar iki dənədir. Fiziki bullying var, bir də qeyri-fiziki bullying var. Bax, bu fiziki bullying nə deməkdir, yoldaşlar? Fiziki bullying o deməkdir ki, bullyingi törədən şəxs, yəni bullyingi həyata keçirdən şəxs qarşıdakı adama fiziki olaraq zərər verir. Nə mi? Vurur, döyür, nəyinsə əmlakını zədələyir. Bəzən bu fiziki bullyingi ilə başa düşürük ki, fiziki bullyingdə mütləq şəkildə kimsə vurmalıdır, döyməlidir. Yox. Fiziki bullying onun əmlakını da dağıtmaq. Onun, məsəl üçün,
Uşaq çölə çıxır. Gələndə görür ki, kitabları cırılıbdı. Gələndə görür ki, çantası yerdədir. Qələmi qırılıbdı. Bu nəyə nümunədir? Bu fiziki bullying nümunədir. Yəni fiziki bullying təkcə vurmaq, döymək yox. Həm də əmlakını zədələmək də bura daxil olur. Hətta məktəb əmlakını belə zədələmək bura daxildir. Gəlin baxaq, fiziki bullying görək nədir, qeyri fiziki nədir? Fiziki bullying bura ilk növbədə bullying'in, yəni bullying'i törədən şəxsin insana mütəmadi olaraq fiziki əziyyət verməsinə istinad edir. Lakin adi konfliktlər buna aid deyil. Bayı bayaq dediyim kimi, iki nəfər bir-birinə dalaşırsa, bu həmin anlıq olur. Yəni bu bullying sayılmaz. Şagirdlər arasında təsadüfən hər hansı bir səbəbdən baş vermiş konflikt bullying hesab edilmir. Belə hallarda müəllim diqqətli olmalıdır ki, bu tipli konfliktlər bullying'e çevrilməsinin qarşısını alsın. Yəni düzdür, bu müəllimə bir növ köməkliyi eləyə bilər ki, bullying'in gələcəkdə baş verə biləcək, bullying'in ola bilər ki, qarşısını alır. Bunu dayandırmaqla, bu konflikti dayandırmaqla. Amma fiziki bullying odur ki, bu Arif çox sakit şagirddir. İntrovert şəxsiyyətə malikdir. Və sinif yoldaşlarıyla çox ünsiyyətli olmağı sevmir. Ona görə sinif yoldaşları onu qərib adlandırır. Ənvər isə özünü sanki sinifin ağası kimi aparır. Fiziki gücünə görə bir çox sinif yoldaşları ondan qorxur. Ənvər hər fürsətdə Arifi vurur və bununla da onun necə zəif olduğunu daim hamının qarşısında onu nümayiş elətdirir. Bir növ desək ki, onu hər dəfəsində vurması deməli nə hesab olunur? Fiziki bullying hesab olunur. Demək yoldaşlar, fiziki bullying hesab olunması artıq onun nə ilə bağlı bölgüyə aiddir? Davranışla bağlı bölgüsündə fiziki bullying aiddir. Burada da qeyd olunubdur ki, yoldaşlar, bu qeydə baxaq. Fiziki bullying yalnız insan fiziki incitmək və ya əziyyət verməkdən ibarət deyil. Burada məktəbin əmlakının daralılması, sındırılması da bura nümunə hesab oluna bilər yoldaşlar. Yəni, yalnız fiziki bullying deyəndə burada nəzərə tutulmur ki, mütləq burada kimsə vurmalıdır və yaxud da döyməlidir. Belə bir məqam burada təqdim olunmur yoldaşlar. Buna diqqətli oluruq. Sonra fiziki bullying var. Bir də yoldaşlar, bayaq dediyim kimi qeyri-fiziki bullying var. Qeyri-fizikin də 3 alt qrupu var. Verbal bullying, qeyri-verbal, bir də sosial. Bu qeyri-fizikinin içindədir. Verbal, qeyri-verbal, bir də sosial bullying. Bəs sual ola bilər ki, məli bunları bir-birindən qeyri-fizikini niyə fərqləndirməliyik ki? Yada saxlayın ki, biz birini dedik də fiziki bullying, qarşı tərəfi vurmaq, döymək və s. Bunu dedik. Bundan əvvəl də demişdik ki, yəni davranışı, daha doğrusu məqsədinə görə bullying'in məqsədli və məqsədsiz forması var idi də. O məqsədsizin də içərisini bölmüşdük iki yerə. Biri hansı oldu, biri oldu düşünülməmiş, digəri də oldu tədris bullying'i. Bu bullying'in növləri idi. Nəyinə görə? Məqsədinə görə. Bullying'in məqsədinə görə. Davranışına görə də iki yerə böldük. Birini adlandırdıq fiziki, birini də adlandırıq indinə qeyri-fiziki bullying. Yəni, birini də adı qeyri-fiziki bullying sayılır. Fiziki kontakt olmadan da, fiziki kontakt bilsiz nədir? Vurmaq, döyməklə, belə şey olmadan, sözlə də belə deyək. Əsasən sözlə. Fiziki kontakt olmadan, təmas baş vermədən bullying növüdür. Üç yerə bölünür. Verbal, qeyri-verbal, sosial. Yoxsa verbal bullying ən geniş yayılmış bullying hesab olunur. Bu zaman bully, yəni bullying-i törədən şəxs, verbal olaraq, yəni sözlə, şifahi və yazılı olsun, fərqi yoxdur. Həmin o bullying-ə məruz qalan şəxsi təhqir eləyir. Yəni döyüb eləmirə bu, çünki qeyri-verbaldır, bu qeyri-fizikin içindədir. Yəni, məsəl üçün, uşaq çıxır tərəfisə qaydanında dəftərinə çanda görür ki, dəftərinin arasında pis nalaq ifadə yazılır, buna söhüş yazılır. Yəni, təhqir edici söz yazılıbdır. Alçaldan söz yazılıbdır. Bu nədir? Bu, görsünüz, şifahı yox, yazılı şəkildə təhqir edir və bu, verbala aiddir. Və yaxud da ki, verbal formadır. Məsəl üçün, sözlə, yəni şifahı şəkildə qarşı tərəfə, nə bilim, acı sözlər deyir, onu aşağılayır, ona, məsəl üçün, təhqir edici sözlər deyirsə, bu nəyə aiddir? Bullying'in ən geniş yayılmış formasından olan verbal bullying. Verbal yəni sözlü deməkdir, yoldaşlar, sözlə. Ola bilər bu söz yazılı olsun, ola bilər də ki, bu söz şifahi şəkildə həyata keçirilsin.
Sonra qeyri fizikinin növbəti bir qrupu yoldaşlar aiddir. Hansıdır? Qeyri-verbal bullying. Qeyri-verbal bullying yadınızda saxlayın, nəzər keçirilir? Bu sözlü şəkildə olmur. Yenə də deyirəm ki, yoldaşlar, biri var qeyri fiziki, biri var qeyri verbal, bir də var qeyri-verbal. Qeyri-fiziki bullyingin növüdür. Verbal da aydın məsələdir, qeyri-verbal da. Yəni biri sözlü, biri sözsüz. Qeyri-verbalda söz istifadə olunmursa, bənə istifadə olunur. Baxın, jest, hərəkət, şəkil ilə təhqir olunma daxildir. Məsəl üçün, uşağın bir şəkilini düzəldirəm. Şəkili elə bil ki, uşağın şəkilində qulaqlarını yekə çəkirəm. Məsəl üçün, nə bilim, düzəldirəm də şəkilini. Sonra başlayıram onu, bir növ desək ki, şəkillə elə bil ki, təhqir eləməyə də. Ki, deyirəm, gün nə gündəsən və s. bunu deyirəm. Sonra, məsəl üçün, mən arxada oturmuşam. Qabaqda uşaq çıxıb dərs danışır. Dərs danışanda mən elə bil ki, onu aşağılayıram. Arxadan hərəkətlər, jestlər göstərərək onu bir növ desək ki, təhqir eləyirəm. Və onu qorxuduram, sıxıram. Bu nə olur? Qeyri-verbal. Söz olmadan, qeyri-fizikinin qeyri-verbal forması hesab olunur bu. Bir də yoldaşlar, bullying-in sosial bullying deyə forması var. Sosial bullying bir qrup tərəfindən bir nəfərə qarşı edilən zorakılıq hesab olunur. Sosial bullying sayılır bu. Yəni, burada şəxsin hər hansı bir sosial qrupdan uzaqlaşdırma, xoşa gəlməz şayələr yayma, şəxsi başqaları qarşısında utandırma kimi nümunələr bura daxil. Yəni, sosial bullying. Məsələn, tutalım ki, uşaqlardan birinin geyimində nəsə bir problem var. Və mən də bunu qabardıram, hamıya deyirəm, filan kəsin paltarını bağlı, filan kəsin paltarı bu günə gündədir. Belə bir şey deyirəm. Demək ki, mənim bu formada nümunə deməyim, mənim bu formada münasibət bildirməyim məsələyə sosial bullyingdir. Hamını bir nəfərə güldürürəm elə bil. Bu təbii ki, xoşa gəlməz şaya yayma, şəxsi başqalarının qarşısında qızışdırma, onun haqqında mənfi fikirlər səsləndirmə kimi varsa, bu olacaq nə? Cəmaat elə bil onu elə tanıyır da, ham ona gülür. O, sosial bullyingə nümunədir. Bu nəyin növü oldu yoldaşlar? Qeyri-fizikinin növü oldu. Qeyri-fizikinin. Demək ki, qeyri-fiziki ilə fiziki nəyin növləridir? Bunlar, daha doğrusu, nəyin hansı bölgüsünə görə? Bullyingin göstərdiyi davranışına görə fiziki bullying və qeyri-fiziki bullying ortaya çıxardırılır. Sonra yoldaşlar, gəlir bullyingin birbaşa və dolayı yolla təsirinə görə bullyingin növlərinə. Necə? Bullyingin, yəni şəxsin, birbaşa və ya dolayı yolla təsirinə görə bullyingin növləri var. Yadda saxlayın ki, bullyingin iki, bu birbaşa və dolayı yolla təsirinə görə iki növ var. Bunlardan biri vasitəsiz bullyingdir, biri vasitəli bullyingdir. Bullyingin bilavasitə özünün təcavüzü nəzərdə tutulursa, bu nəyə aiddir? Bu vasitəsiz bullyingə aiddir. Elə bir ki, bu da vasitəli-vasitəsiz bir sinətər işlənir. Məsələn, tutalım ki, mən qarşı tərəfi məsəl üçün deyək ki, mən qarşı tərəfi sırf özüm döyürəmsə, özüm vururamsa, yəni heç kimə demirəm də. Ki, məsələn, lord ildə desək, tırkalamıram ki, get filan kəsib belə elə. Yəni, döy, nə bilim, vur, belə bir şey yox. Şəxsi olaraq, şəxsin özü burada bullyingi törədirsə, buna deyilir nə? Vasitəsiz bullying. Yox, bullyingi törədən şəxs bunu başqasına, yəni üçüncü şəxsə elətdirirsə, tam gəlir sinif yoldaşına deyir ki, bəs filan kəsinlə dalaşmışam, məsəl üçün filan kəsi döymək lazımdır da. Məsəl üçün, burada artıq başqasının vasitəsi ilə bullyingi törətdiyinə görə bu vasitəli bullying sayılır. Burada da verir ki, bax, bullying hadisəsi bully tərəfindən deyil, üçüncü şəxs tərəfindən həyata keçirilir. Bu da həmin bullying növündə müşahidə edilə bilər. Gəlin, indi görək, bu hansıdır? Məsəl üçün, yazıb ki, Şahin sinifin akademik göstəricilərinə görə ən yaxşı şagirdidir. Riyaziyyat müəlliminin ən sevimli şagirdidir. Müəllim hər an onu sinif yoldaşlarının qarşısında tərifləyir, onun necə yaxşı bir şagird olduğunu vurğulayır. Sabirin Şahindən xoşu gəlmir və o daim incitilmək istəyir. Onu ancaq incitmək istəyir. Amma buna özü etmir. Bunun üçün öz dostuna müraciət edir. O da Şahinə tez-tez verbal və qeyri-verbal
bullying'ə məruz qoyursa. Bu nəyə nümunədir? Bu nümunədir bullying'in davranışına görə vasitəli bullying'ə. Və yaxud da, məsəl üçün, uşaqlar məktəbdə bəzən olur, ay müəllim, bu filan kəsə bax, mənə belə dedi. Bunun özü də vasitəli bullying'dir də, kimsə vasitəsi ilə edirsən. Vasitəsiz bullying deyəndə dediyimiz şey nədir? Burada bully bilavasitə özü təcavüz edir, özü birbaşa olaraq təsir edirsə, bu vasitəsiz olur, vasitəçi heç kəs olmur burada. İndi yoldaşlar, gəlin belə bir nümunə deyim sizə. Bir bullying, burada bayaq təsnifatları mən sizə dedim də, hal-hazırda. Bu təsnifatlar var ha. Bir bullying məqsədli ola da bilər, qeyri-fiziki də ola bilər, vasitəli də ola bilər də. Bunu belə yadınızda saxlayın ki, məqsədli bullying dediyimiz şey ondan ibarətdir ki, bullyingi törədən şəxs birbaşa əgər özü əzab əziyyət vermək üçün kimisə döyürsə, bu olur nə? Məqsədli bullying. Bəs bu ikinci sütundan hansına götürürəm? Məqsədli şəkildə döyür axı. Fiziki bullying. Burada da kim eləyir? Öz eləyir. Bu nə olur? Vasitəli bullying. Görsünüz, yoxsa bir bullying bunun müxtəlif formalarına uyğun gələ bilər. Yəni, buradan məqsədli olub, buradan qeyri-fiziki olub, buradan vasitəsiz ola da bilər. Buradan məqsədsiz olub, buradan fiziki olub, buradan vasitəli də ola bilər. Yəni ki, bir bullying müxtəlif bölgələrə uyğun gələ bilər. Yəni, bir hadisə ilə bir müxtəlif bu bölgələrə uyğun gələr. Bu, məsəl üçün, uşaq öz dostunu bilmədən incidir. Öz dostunu bilmədən döyür, məsələn, belə deyək. Döyür, deyək ki, zarafat eləyir, hər dəfə onu vurur. Təbii ki, bu olur nə? Məqsədsizin içində düşünülməmiş. Bullying, bu bullying növüdür. Burada isə, təbii ki, döyür, vurur deyə nə olur? Fiziki bullying. Burada da öz eləyir. Bu da olur nə? Vasitəli bullying. Və yaxud da ki... Bəli. Deməli, vurguladığımız kimi bir situasiya bunların bir neçəsinə uyğun gələ bilir. Yəni, məsəl üçün, uşaq tutaq ki, qarşısına məqsəd qoyur ki, mən onu cəmaatın içində biabır eləyəcəm. Yəni, onun haqqında belə deyək, xoşa gəlməz hadisələr yayacağım. Qoy cəmaat onun haqqında mənfi fikirlər fikirləşsin. Mənfi, məsəl üçün, fikirlər desinlər bununla bağlı. Bunu sırf beynində canlandırır. Demək, bu adam məqsədli bullying törədir. Məqsəd qoyur da qarşısına. Bu, qeyri-fizikidən sosial bullyingi törədir. Burada isə özü birbaşa eləyir deyə vasitəsiz bullyingə nümunə olur. Demək ki, bir bullying hadisəsi bir bölgünə, başqa bölgədə də uyğun gələ bilər. Yəni, bir neçə bölgüyə uyğunlaşa bilər. Bir də yoldaşlar, bullyingin xüsusi bir növü var. Buna deyilir, deməli, kiberbullyinglər. Kiberbullying bəs nədir? Gəlin, ona da aydınlıq gətirək. Bullyingin xüsusi formalarından biridir. Kiber, yəni internet üzərində aparılır. Sosial media üzərindən baş verir. Kiberbullying verbal, yazılı şəkildə təhqir, qeyri-verbal şəkil və sözsüz videolar, fiziki hakerlərin davamlı olaraq internet üzərindən şəxsin elektron cihazını sıradan çıxarması, bank hesabı, qeyri-qanuni istifadə və s. bunlara hesab oluna bilər. Yuxarıda təsvir edilən real situasiyada Rebecca həm də kiberbullyingə məruz qalmışdı. Bəyək var idi, uşaq. Bax, o həm də kiberbullyingə məruz qalmışdı. Yəni, burada da məsələ ondan ibarətdir ki, yoldaşlar, burada yəni diqqət edəcəyimiz məqam ondan ibarət olacaq ki, kiberbullyingdə də sən qeyri-verbala, fizikiyə, bilinir desək ki, verbala rast gələ bilərsən. Məsələn, hansısa bir uşağın, dalım ki, onu təhqir eləmək üçün onun şəkilini çəkirsən, gizli bir, məsələn, uyğun olmayan bir şəkilini çəkirsən, cəmaatın içində yayırsan, cəmaata yayırsan. Bu olur nə? Cəmaatın içində onu biabır eləməyə çalışsan, bu olur internet üzərindən gedən sosial bullyingdir, amma kiberbullyingə nümunədir. Çünki internet üzərindən baş verir. Amma bir şeyi unutmayın, yoldaşlar. Unutmayın ki, bütün bullying növləri eyni dərəcədə zərər vericidir. Yəni, deyək ki, nəzərə almaq lazımdır ki, bullyingin növlərindən biri o birindən daha ağır deyil. Onların hamısı eyni dərəcədə dağıdıcı qüvvəyə malikdir. Yəni, hansısa bullying daha bir az zəif, bir növdə səkiyə təsirə malikdir, biri o birisindən bir az zəifdir, belə bir şey yox. Bütün bullying növləri eyni dərəcədə dağıdıcıdır.
Bəzən bully, təbii ki, bully yenə də vurğuluyuram, kimdir? Bullyingi törədən şəxs. Bəzən bully tərəfindən sosial təcrid olunmalı, yəni sosial bullying şagird üçün fiziki bullyingdən daha ciddi travmaya səbəb ola bilər. Bəzən uşağı döyməkdən daha çox onu cəmaatin içində biabır eləmək daha ağır nəticə verə bilər. Bəzənsə verbal bullying insanın ömrünün sonuna dək dərin izlər qoya bilər. Lakin bu növləri müəyyən etmək və onların xüsusiyyətlərini tanımaq bullyingin davranışının dəyişməsinə və bullyingin qarşısını almaq üçün tədbirlərin müəyyən edilməsinə köməklik eləyə bilər. Yəni ona görə də biz bullyingin daha doğrusu düzgün müəyyənləşdirməyə bacarmalıyıq və yaxud da bullyingin qarşısını almağa bacarmalıyıq. Bullyingin müəyyən edilməsi üçün bəzi strategiyalar var. Məsələn, məktəbdə şagirdlərin özünü sərbəst ifadə etməsi üçün təhlükəsiz və pozitiv mühit yaradın. Yəni ki, o zaman siz bullyingin qarşısını ala bilərsiniz. Biz iki cür strategiya deyəcəyik. Biri var bullyingin müəyyən edilməsi strategiyası. Biri də var bullyingin qarşısını alma strategiyası. İndi bullyingin müəyyən edilməsi strategiyasından danışırıq. Birinci də budur. Məktəbdə şagirdin özünü sərbəst ifadə etməsinə imkan yaratmaq. Bullyingə məruz qalan şagirdin susmasının əsas səbəblərindən biri də onun vəziyyətinin daha da kəskinləşməsindən qorxmasıdır. Lakin bullying halı dəfələrlə təkrarlandıqda və ya daha da şiddətli olduqda həmin şəxsin bu haqda kiməsə danışmaq, məlumat vermək istəyi arta bilər. Aparılan tədqiqatlar göstərir ki, bullyingə məruz qalan şagird böyük hissəsi bu haqda çox dostları ilə bölüşür. Müşahidələr də göstərir ki, bəzən dostunun bullying olması haqqında şagird məktəb heyətinə məlumat verir, lakin onun sözləri ciddi sayılmır, araşdırılmır və ya ümumilikdə şagirdə qulaq asmırlar. Bu da çox acınacaqlı nəticələr verə bilər. Ona görə də məktəbdə şagirdlərin mənəvi olaraq qayğısına qalınması, açıq ünsiyyətə sözünü sərbəst şəkildə deməsinə şərait yaradılması olduqca vacibdir. İkinci strategiya. Bütün məktəb heyətinin bir-biri ilə əməkdaşlığı. Müəllimin, direktor, direktor müavinlərindən, psixoloq, köməkçilər, texniki işçilər hamısı. Bullying hadisəsi nə qədər gizli baş verirsə, onu göstərən əlamətlər müəyyən hallarda üzə çıxa bilər. Bəzən bu əlamətlər kiminsə gözündən yayına bilər. Ona görə məktəb heyət arasında aktiv məlumat mübadiləsi olmalıdır ki, şagirdlər arasında olan münasibətlərin üzə çıxması mümkün olsun. Növbəti, şagirdlərin şəxsi portfoliyolarını yaradın. Şagirdlərin portfoliyolarının yaradılması şagirdlər haqqında orada məlumatların olmasına gətirib çıxardır. Yəni bu portfoliyo yaradanda, yəni burada yalnız şagirdin akademik nailiyyətləri deyil, yəni o sənədin içində təkcə uşağın bilik bacarıqları göstərilmir də. Eyni zamanda davranış və digər şagirdlərlə münasibətləri, ailə vəziyyətini əks etdirən sənədlər də daxil olmalıdır. Bu məktəbdə şagirdlər arasında olan münasibətləri nəzarət altında saxlamağa və bullying halını üzə çıxarmağa köməklik eləyə bilər. Yəni uşaq öz yoldaşları ilə də münasibətlərini ora yaza bilər deyə siz ondan tuta bilərsiniz ki, görə bu uşaq bullyingə məruz qalır yoxsa qalmır. Sonra valideynlərlə əməkdaşlıq. Ümumiyyətlə ən yaxşı strategiyalardan biri yoldaşlar valideynlə əməkdaşlıqdır. Bu həmçinin də bullyingin müəyyən edilməsi ilə paralel bullyingin qarşısına alınma strategiyasında da valideynlə əməkdaşlıq var. Valideyn şagirdin həyatında mühüm yer tutan şəxslərdəndir. Ola bilər ki, şagirdin davranışında olan əlamətləri ilk olaraq valideyn müşahidə etsin. Bu zaman valideyn bu haqda məlumatı övladının sinif rəhbərinə bildirməlidir. Bunun üçün valideynlərin sərbəst formada məktəb heyəti ilə əlaqə saxlamaq və əməkdaşlıq etmək nə şərait yaradılmalıdır. Məktəb valideyn əlaqələri düzgün şəkildə qurulanda biz bullyingin qarşısını rahat şəkildə və bullyingi rahat şəkildə müəyyənləşdirə bilərik. Çünki bəzən uşaqlar bullyingə məruz qalanda bunu evdə valideynlərinə deyirlər. Sonra esse yazmaqla bullyingi müəyyən etmək olar. Necə olur bu? Bu biraz maraqlı metoddur. Bu Azərbaycan dili və ya digər xarici dil dərslərində əsasən də sinif saatlarında müəllim dərsin bir hissəsini bullying, şagirdlərin bir-birinə münasibəti haqqında esse yazılmasını dünya praktikasında effektiv metodlardan biri hesab edirik. Yəni bilirsiniz nədir məsələ? Müəllim elə bir metod seçir. Deyir ki, bu günlərim sizə esse yazdıracağam, amma essenin mövzusu nədir? Bullying haqqındadır. Uşaqlara bullying haqqında bir esse yazdırır müəllim. Əvvəlcə bullying haqqında məlumat verir, sonra. İlk dəfə İsveç psixoloqu bullying üzrə mütəxəssis Antol Pikas esse yazmağın bullyingin üzə çıxarılmasına güclü strategi olmasını məktəblərdə apardığı təcrübələrin nəticəsində sübut etmişdi. Lakin o qeyd edir ki, bu zaman müəllim müəyyən çətinliklərlə rastlaşa bilər.
Bu bir nətər bir şeydir? Esseni yazdırırsan, uşaq bullying haqqında nə fikirləşir, onların hamısını yazır. Onda biz uşaqların müəyyən qədər bullying-ə qarşı münasibətlərini görə də yazdıqlarından tuta biləcək ki, bu bullying-ə məruz qalır, yoxsa bullying-i törədir. Onu tapa bilərik. Amma müəllimlər bəzi çətinliklərlə qarşılaşırlar. Bu çətinlik nədir? Şagird öz fantaziyasına əsasən hadisə uydura bilər. Ona görə tapşırıq verən zaman şagirdlərə hadisənin həqiqətlərə əsasən olmasını təlimatını vermək lazımdır. Bu bilirsiz nədir? Uşağa bəri başdan deyirsən ki, özünüzdən uydurma şey yazmayın da, yəni rastlaşdıqlarınızla bağlı yazırsınız. Yəni uşaqlar əgər uydurma eləsələr, bizi aldada bilərlər də, tapa bilmərik bullying-i. Yəni bullying-i törədən şəxs istəməz də üzə çıxsın. Bully, yəni bullying-i törədən şəxs, öz davranışından agah olduğundan, özü haqda yazmaqdan imtina edə və tamamilə uydurulmuş bir hekayə yaza bilər. Burada şagirdin səmimi davranması üçün müəllimin sinifdə mühakimədən uzaq mühit yaratması lazımdır. Yəni bullying-i törədən adam bir də deyəcək, müəllimə yaza bilmirəm. Onda biz şübhələnəcəyik ki, bu demək ki, bullying haqqında yazmaq istəmirsə, deməli bullying-in elə törədənin özüdür. Bullying-ə məruz olan şəxs hamı biləcək vəziyyət daha da kəskinləşəcək. Qorxusu qarşısında öz başına gələn hadisəni yazmaya bilər. Bu da bir qorxudur. Bu da bir müəllimi qarşılaşacağı çətinlikdir. Burada kompetensiyalığın qorunacağını şagirdlərə əmin etmək çox vacib amillərdəndir. Ki, kompetensiyalıq nədir? Gizlilikdir. Yəni, uşaqlara bildirirsiniz ki, narahat olmayın da siz yazın. Gizlilik tamamilə qorunacaq. Yəni, deməyəcəyik ki, flankəs dedi ki, flankəs bullidir. Bullying törədir. Belə bir şey deməyəcəyik yəni. Sonra növbəti strategiya yoldaşlar. Anonim sorğu strategiyasıdır ki, anonim sorğu ilə də bullying-in qarşısında, bullying-i müəyyən etmək olar. Əvvəlcədən hazırlanmış anketə əsasən sorğu aparılaraq bullying-i müəyyən etmək olar. Belə anketin tərtib olunması üçün bullying-i müəyyən edən əsas terminlərdən istifadə məqsədə uyğun hesab olunur. Əgər bullying-in törətdiyi, yəni bullying-in törətdiyi hərəkət məqsəd yönlüdürsə, incitmək məqsədi güdürsə, davamlıdırsa, müddəti, gücü, provokasiya nəzərə alınırsa, burada hər terminə uyğun bully və bullying-ə məruz qalan şəxslərə veriləcək bəzi suallar tərtib olunur. Məsəl üçün, əgər uşaqlar arasında uşağa deyirsən ki, o güclüdür yoxsa sən? Sən ondan güclüsən yoxsa yox? Kim suallar verir və yaxud da bu hər dəfə olurdu, davamlı şəkildə bunu sənə qarşı eləyirdi. Kim suallar verərək, uşaqların hə, yox, olurdu, olmurdu kimi cavablar alır. Bu vasitəsində biz bullying qarşısını ala bilərik. Bullying daha doğrusu müəyyənləşdirə bilərik. Bullying-in açar terminləri əsasında hər bir müəllim öz sorğu anketini hazırlaya bilər. Burada müəllim sualları şagirdə verərək özündə qeydlər aparır. Qeydlər isə nəticə çıxardır. Çıxarılan nəticənin etibarlığını yoxlamaq üçün müəllim bunu digər müəllim məktəb psixoloqu ilə müzakirə etməsi, məsləhət alması, məktəb heyətinin iclasında müzakirənin aparılması məqsədə uyğundur. Nəzərə almaq lazımdır ki, sorğu məktəbdə ümumi vəziyyəti dəyərləndirməyə xidmət edir. Belə anketlər vasitəsilə individual diaqnozların qoyulması məqsədə uyğun deyil. İndividual fərdi deməkdir, təkcə deməkdir. Burada da verir ki, ümumiyyətlə, bullying-i üzə çıxarmaq kifayət qədər mürəkkəb prosesdir. Burada yalnız bir yanaşmadan istifadə səhv nəticələrin çıxarılması səbəb ola bilər. Ona görə də müxtəlif yanaşmalardan kompleks şəkildə istifadə daha effektivdir. Ümumilikdə bullying-in müəyyən edilməsinin əsas amil valideyn və məktəbin güclü müşahidə etmə bacarığına malik olması lazımdır. Demək ki, burada ən vacib, ən əsas amil budur. Yəni ki, müəllimlə valideynin qarşılıqlı şəkildə əlaqəsi çox önəmlidir. Onlar arasında davamlı kommunikasiya və əməkdaşlığın mövcudluğu vacibdir. Önəmli məqamlardan biri də konfidensiallığın qorunmasıdır. Bullying-in müəyyən edilməsi məktəbdə təhlükəsiz mühit yaratmaq və şagirdlərə kömək etmək məqsədi daşıdığı üçün məsələyə həssas və peşəkar yanaşılmalıdır. Belə ki, şagirdlər haqqında məlumatlar dedikodu şəklində müzakirəsi daha faciəli nəticə verə bilər. Ona görə çalışmaq lazımdır ki, yoldaşlar, şagirdlər arasında baş verən bu proseslərdə həmin o bullying hallarını qabartmayaq, çox da üzə çıxartmayaq. Bullying halı aşkarlanan zaman bullying-ə məruz qalan şəxsə bullying-in anonim qalmasını təmin etmək vacibdir. Yəni, durub sən onu bullying-i törədənə qarşı, sən də bullying-lə cavab verməyini doğru qəbul eləmək olmaz. Yəni, bullying halına bullying-lə cavab versə, vəziyyət daha da şiddətlənə bilər, daha da gərginləşə bilər. Ona görə bullying halının qarşısını almaqdan ötürü mütləq şəkildə düzgün bunu dəyərləndirmə vacibdir.
Deməli, bullying'in karşısını almaq üçün bəzi strategiyalar vardır. Bəxtlərim danışdığımız məsələ bullying'in müəyyən olunmasıydı. Bu isə bullying'in karşısını alınma strategiyaları hesab olunur. Bullying'in müəyyən edilməsi çətin olduğu qədər onun karşısını almaq da mürəkkəb prosesdir. Burada da kompleks yanaşma çox əhəmiyyətlidir. İstənilən halda yadda saxlamaq lazımdır ki, bullying aşkarlanan zaman bullying'in cəzalanması əsas çıxış yolu olmamalıdır. Belə halda bullying'e karşı agresiyanın göstərilməsi ümumiyyətlə yol verilməzdir. Bu vəziyyətin daha da şiddətlənməsi səbəb ola bilər. Hər bir halda bullying'in davranışının səbəbini araşdıraraq, buna əsasən tədbirlərin seçilməsi daha düzgün hesab edilir. Hər bir bullying'in içərisində nə vaxtsa psixoloji travma almış şəxs gizlənir. Yəni o əgər onu törədirsə, deməli özü də nə vaxtsa elə bir proseslə qarşılaşıb. Hətta bəzi hallarda qınaq obyektinə çevrilən bully özü bullying'ə məruz qala bilər və bullying'ə məruz qalmış şəxs özü bully'ə çevrilə bilər. Bu baxımdan bully'ə fəlakət mənbəyi kimi baxmaq yox, onun şəfqətçisi, empatiya ilə yanaşaraq kömək etmək əsas məqsədimiz olmalıdır. Lakin bu o demək deyil ki, bully ümumiyyətlə cəzalandırmaq olmaz. Yerində tətbiq edilən cəza tədbirləri təhlükəli halların qarşısını almağa köməkliyi eləyə bilər. Sadəcə bu cəza tədbirlərinin həyata keçirməsində əsas və yeganə strategiyamız olmamalıdır. Bullying qarşısını alınması üçün müxtəlif strategiyalardan istifadə etmək ola bilər. Bullying qarşısını almaq üçün istifadə olunan strategiyaların əksəriyyəti profilaktik elə bir xarakter daşıyır və məktəbdə pozitiv, güvənli və təhlükəsiz atmosferin yaradılmasına xidmət edir. Yəni bu birbaşa olaraq elə bir ki önləyici tədbir kimi eləyirik də biz bunu. Sonra var burada mənəvi dəyərlərin aşılanması. Bu mənəvi dəyərləri aşılayaraq uşaqlarda bullying'in qarşısını ala bilərik. Biz bunu Kolberg'in mənəvi inkişaf nəzəriyyəsi haqqında danışanda deyirik. Qeyd etdiyimiz kimi hər birimizdə kiminsə incitməyə potensialı var. İnsanlar müəyyən mühitdə hər hansı bir təsirdən bully'ə çevrilə bilərlər. Belə olan halda insanın mənəvi dəyərləri nə dərəcədə dərin olarsa, müxtəlif təsirlərdən bully'ə çevrilmə ehtimalı bir o qədər azdır. Bu baxımdan etik dilemmaların müzakirəsi, mənəvi dəyərlərlə bağlı simulyasiya və rollu oyunlar, insident üzərində iş, real təcrübələr, müəllim rol modeli olması kimi strategiyalar şagirdlərə mənəvi dəyərlər aşılamaq üçün çox vacibdir. Yəni qısacası Kolbeck nəzəriyyəsini biz həyata keçirdərək biz şagirdlərimizdə məhz yadda saxlayın ki, mənəvi dəyərlər aşılaya bilərik. Sonra uşaqlarda emosional intellekt, Goleman nəzəriyyəsi haqqında. Goleman nəzəriyyəsində də emosional intellektin içərisində empatiya var. Empatiyanı quru inkişaf elətdirərək də biz şagirdlərin və yaxud da edilən hərəkətlərə düzgün reaksiya verməyi özümüzdə formalaşdıraraq məhz düzgün şəkildə bullying'in qarşısını ala bilərik. Şagirdlərə emosional intellektin inkişaf elətdirilməsi onların müxtəlif çətin şəraitlərdə baş verən hadisələri rasional qiymətləndirərək düzgün reaksiya vermələrinə köməkliyə eləyir. Emosional intellektin hər sahəsinə uyğun sualların şagirdlərə ünvanlanması müzakirəsiz şagirdin mənəvi sağlamlığını təmin edir. Yəni, emosional nəzəriyyənin inkişafı da deyə bilirsə ki, nəyin qarşısını ala bilər? Deyərsiniz ki, bu da bullying'in qarşısını ala bilər. Buzqıran strategiyalardan istifadə. Buzqıran strategiyalardan istifadə edərək bullying'in qarşısını almaq olar. Bəli. Şagirdlərin bir-birini tanımasını təmin edir ki, bu da onların arasında empatiyanın yaranmasına səbəb olur. Yəni, uşaqlar bir-birlərinin empatiya quranda bilirlər ki, məsələn, bu uşaq bunu xoşdur yoxsa yox. Ona da qarşı bullying'i törətmir onda. Məsələn, mən bilirəm ki, dostum onun başına şillə vurulmasına qorxur. Ona görə mən ona vurmuram. Görürsünüz, mən uşaqların bir-birini tanımasını təmin edirəm. Buzqıran strategiyanın məqsədi odur. Şagirdlərin bir-birini tanıması. Ondan sonra bu hal aradan qalxır. Sonra, valideynlərlə əməkdaşlıq. Bu, həm bullying'in müəyyən edilməsində, həm də qarşısının alınmasında əsas strategiyalardan biridir. Bayaqların biz bunu sizlə harda da vurguladıq. Bullying'in müəyyən edilməsində də burada dedi. Həm bullying'in müəyyən edilməsində, həm də qarşısının alınmasında əsas strategiyadır. Çünki bir çox hallarda valideynlər şagirdlərin psixoloji vəziyyətini onların xarakteri haqqında daha çox məlumatlı olurlar. Belə əməkdaşlıq, yəni valideynlər məlumatlı olurlar da. Belə əməkdaşlıq zamanı valideyn öz övladının xüsusiyyətlərini nəzərə alaraq müəyyən təkliflər irəli sürə bilər. Bu baxımdan etibara, təhlükəsizliyi və kompetensiyalığa əsaslanan
müəllim valideyn münasibətlərinin qurulması olduqca vacibdir. Belə münasibətlərin qurulması və valideynlərin müəllim və məktəb heyəti ilə açıq olması həvəslə əməkdaşlıq etməsinə şərait yaratmaq lazımdır. Yəni bax, valideynlə əməkdaşlıq həm bullyingin müəyyən edilməsində, həm də qarşısının alınmasında istifadə olunur. Valideynləri maarifləndirilməsi. Bu bilirsiniz nədir? Bu o deməkdir ki, valideynləri maarifləndirmək lazımdır bullying haqqında ki, onlar xəbərləri olsun. Demək ki, qeyd etdiyimiz kimi, valideynlərin bullyingin müəyyən edilməsi və qarşısının alınmasında rolu əvəzsizdir. Bu baxımdan valideynlərin bu sahədə məktəb tərəfindən valideyn iclaslarında sistemli şəkildə maarifləndirilməsi əhəmiyyətli ola bilər. Bu da valideynlərə bullyingin növlərinin yaranma səbəbləri, şagirdlərin davranışına diqqət yetirməli olduqları əlamətlər, bu əlamətləri müşahidə olunan zaman məktəbdə əlaqə qurmasını, eyni zamanda kimə və necə müraciət etməsi izah olunmalıdır ki, valideyn məlumatlı olsun. Məktəb psixoloqu ilə əməkdaşlıq eləyə bilərsiniz ki, müəllim olaraq bu da bullyingin qarşısını almağa imkan yaradır. Bullyingin qarşısını almaq üçün psixoloji məsləhətlərin aparılması da şagirdlərin individuallığını nəzərə alaraq onlara kömək etməsini təmin eləyə bilər. Sonra şagirdlərin maarifləndirmə. Şagirdlərin özlərini də, yəni bullying haqqında məlumatlandıra bilərsiniz. Təbii ki, onlara bir seminar keçirdə bilərsiniz belə. Yəni şagirdlərin bullying haqqında məlumatlandırılması mümkün qədər bu halın qarşısını bu halın yaşanmasından əvvəl baş tutmalıdır ki, bu hala yol verməsinlər. Şagirdlər bullyingin nə olduğunu və hansı nəticələrə gətirib çıxardığı haqqında maarifləndirilməlidirlər. Lakin bullying baş verəndən sonra maarifləndirmə işi aparılmalıdır yenə də fərqi yoxdur. Yenə də aparılmalıdır. Bir çox hallarda şagird bullyingə məruz qalan və ya müşahidə edilən zaman necə davranmalı və kimə müraciət etməli olduğunu bilmədiyindən bullying hadisəsi gizli qala bilər. Tədqiqatlar göstərir ki, hətta bully sadəcə bullyingin nə olduğunu və onun insanlara necə təsir etdiyi haqqında məlumat aldıqdan sonra öz davranışına qarşı daha diqqətli olur. Bu da məqsədsiz və məqsədli bullying növündə özünü doğruldur. Bullying baş verməmişdən əvvəl bunu baş verəndən sonra şagirdlərin maarifləndirilməsi zamanı bəzi aspektlər nəzərə alınmalıdır. Yəni şagirdləri maarifləndirərkən bulliləri kəskin qınamaq, onlar haqqında aqressiv danışmağa başlamaq negativ nəticələr verə bilər. Bullying təklənməsinə səbəb ola bilər. Bullinin təklənməsinə gətirib səbəb olur. Bu da ünsiyyət qurmağa və bununla problemi həll olunmasına çətinləşdirə bilər. Olmaz. Məktəbdə baş verən bullying hadisəsinin təsviri ilə başlamayın. Bu bullying və bullying olunan şəxsləri qorxudaraq özlərinə qapanmasına səbəb ola bilər. Buna görə belə bir şey eləməyin. Yəni, ümumiyyətlə, kənardan başlayın, sonra mövzuya gəlin. Müzakirə üçün düzgün vaxtın seçilməsi vacibdir. Əgər sinifdə şagirdlər bir qədər narahat və səs-küylüdürlərsə, bunu daha uyğun vaxta saxlamaq məsləhət görülür. Sonra bullying haqqında məlumat aqressiv şəkildə verilməməlidir. Bu bullyingə qarşı ciddi aqressiya yarada bilər, yəni bulliyə qarşı. Ona görə də bu mövzu şagirdə mümkün qədər yumşaq formada çatdırılmalı və şagirdlərə bullyingə bağlı videoların göstərilməsi onların mövzunu daha yaxşı anlamasına köməklik göstərə bilər. Sonra eyni zamanda maarifləndirmənin aparılması üçün şagirdlərin buna hazır olmalarına əmin olmaq lazımdır. Bullying baş verdiyi zaman ilk növbədə tərəflər arasında münasibətlərin sakitləşməsini təmin etmək vacibdir. Maarifləndirmə prosesinin əsas məqsədi tərəflər arasında məhsuldar ünsiyyətin qurulmasına nail olmaqdır. Emosional gərginlik olduğu halda ünsiyyətin qurulması çətinləşir. Belə halda şagirdlərin bullying haqqında məlumatların verilməsi gərginliyi biraz da artırmasına nəticədə tərəflər arasında münasibətlərin daha da gərginləşməsinə səbəb ola bilər. Rollu oyunlarla da bunu maarifləndirməni həyata keçirmək ola bilər. Şagirdlər bullying haqqında məlumatlı olanda onlar özləri bullyingin qarşısına alan vasitələrə çevrilirlər. Olveus'un apardığı tədqiqatlar göstərir ki, bu mövzuda maarifləndirilmiş şagirdlər kənardan bullyingin şahidi olduqda hadisəyə müdaxilə edir və bullyingin qarşısını alır. Bu davamlı olaraq baş verdikdə bullyingin davranışı tənzimlənir. Şagirdlər məlumatlı olmadıqda isə belə hadisələr rastlaşdıqda onun hansı fəsadlar törədəcəyindən agah olmadıqlarından hadisəni görməzdən gələ bilərlər. Bir də müəllim rol model olmalıdır şagirdlər üçün. Bildiyimiz kimi şagirdlərə xarakterin formalaşmasında müəllimin təsiri böyükdür. Müəllim rol model rolunda olduğundan onun davranışları birbaşa şagirdə təsir edir. Bu baxımdan müəllimin davranışında diqqətli olması vacibdir. Bəzən bunu etmək asan olmur. Belə ki, bir çox hallarda davranışlarımızı ətrafa necə təsir etdiyini dərindən analiz etmirik. Nəticədə qarşımızdakı insanları bilmədən bullying etmiş oluruq. Bunun üçün ilk növbədə müəllimin bullying haqqında maarifli olması əhəmiyyətlidir.
Bundan əlavə, müəllimin emosional intellekti yüksək inkişaf etməsi, dərin mənəvi dəyərlərə malik olması, öz hərəkətlərini daim refleks edərək nəticə çıxarması zəruri faktorlardan biridir. Ümumiyyətlə isə yoldaşlar, burada bir maraqlı bir fikir yazılıb ki, müəllimlik həssas yanaşma tələb edən sənətlərdən biridir. Belə ki, müəllim olmaq yalnız şagirdlərdə informasiyanı ötürməkdən ibarət deyil. Eyni zamanda şagirdə tərbiyə etmək, onun xarakterinin formalaşmasını təmin etməkdir. Yüksək insani keyfiyyətlərə malik, iradəli, mənəvi güclü, savadlı şəxslərin yetişdirilməsi üçün müəllim daim özünü təkmilləşdirməli, biliyini və mənəvi dəyərlərini zənginləşdirməlidir. Unutmaq olmaz ki, müqəddəs olan müəllim yox, müəllimlikdir, müəllimlik peşəsidir. Bu qədər bu izah haqqında.